Salam, hörmətli tamaşaçılar. Efirdə ITV Xəbər, studiyada Aydın İsmayılovdur. Əvvəlcə anonslar. Şərqi Zəngəzur və Qarabağ iqtisadi rayonlarında işğaldan azad edilmiş ərazilərdə yaşayış məntəqələrinin tikintisi, təmiri və bərpasına ilkin vəsait ayrıldı. Prezident İlham Əliyev sərəncamlar imzaladı. Şərqi Zəngəzura qayıdış. Daha 12 ailə öz doğma yurduna qovuşdu. Zəngilandan canlı bağlantı İTV Xəbərdə. Laçında mülki şirkətə məxsus ekskavator atəşə tutuldu. Müdafiə Nazirliyi Ermənistan Silahlı Qüvvələrinin növbəti təxribatı ilə bağlı məlumat yaydı. Rusiya-Ukrayna cəhbəsində ağır döyüşlər. Ukrayna Silahlı Qüvvələri bir şəhəri azad etdi. İndi isə daha ətraflı. Prezident İlham Əliyev Böyük Britaniya və Şimali İrlandiya Birləşmiş Krallığının baş naziri vəzifəsinə təyin olunmağı münasibətilə Elizabeth Truss-a təbrik məktubu göndərib. Dövlət başçısı bildirib ki, Azərbaycan ilə Birləşmiş Krallıq ənənəvi dostluq və sıx əməkdaşlıq münasibətləri birləşdirir. Azərbaycanın ən iri ticarət tərəfdaşlarından biri olan Birləşmiş Krallığı təmsil edən şirkətlər, o cümlədən neft-qaz sahəsində etibarlı tərəfdaşımız olan BP Azərbaycanda uğurla fəaliyyət göstərir. Hazırda işğaldan azad olunmuş ərazilərimizdə aparılan əsaslı bərpa və yenidən qurma işləri tərəfdaşlığımızın əhatə dairəsinin daha da genişlənməsi üçün əlverişli şərait yaradıb. Bu ərazilərin minalardan təmizlənməsi işinə Birləşmiş Krallığın verdiyi töhfəni yüksək qiymətləndirən Prezident İlham Əliyev inandığını bildirib ki, birgə fəaliyyətimizin dərinləşməsi istiqamətində bundan sonra da birgə səylər göstərəcəyik. Biz Azərbaycan ilə Yaponiya arasındakı münasibətlərə xüsusi əhəmiyyət veririk. Sevindirici haldır ki, ötən dövr ərzində dostluq əlaqələrimiz inkişaf edib, iqtisadiyyat, energetika, investisiya, maliyyə və qarşılıqlı maraq doğuran digər sahələrdə əməkdaşlığımız genişlənib. Bu barədə Prezident İlham Əliyevin iki ölkə arasında diplomatik münasibətlərin qurulmasının 30-cu il dönümünə əlaqədar Yaponiyanın baş naziri Fumio Kishida'ya ünvanladığı təbrik məktubunda bildirilir. Dövlət başçısı qeyd edib ki, Yaponiyanı təmsil edən şirkət ölkəmizdə bir sıra vacib layihələrə cəlb olunub və uğurla fəaliyyət göstərirlər. Eyni zamanda əməkdaşlığımızın prioritet istiqamətlərində olan enerji sektorunda səmərəli işbirliyimiz təqdirə layiqdir. Prezident İlham Əliyev işğaldan azad edilmiş ərazilərdə yaşayış məntəqələrinin tikintisi, təmiri və bərpasına vəsait ayrılması ilə bağlı sərəncamlar imzalayıb. Belə ki, Qarabağ iqtisadi rayonuna daxil olan Ağdam, Füzuli, Xocavənd və Tərtər rayonlarının işğaldan azad edilmiş ərazilərində yaşayış məntəqələrinin tikintisi, təmiri və bərpası işlərinə ilkin olaraq 3 milyon manat vəsait ayrılıb. Şərqi Zəngəzur iqtisadi rayonuna daxil olan Cəbrayıl, Qubadlı və Zəngilan rayonlarının işğaldan azad edilmiş ərazilərində yaşayış məntəqələrinin tikintisi, təmiri və bərpası işlərinin layihələndirilməsi və həyata keçirilməsi üçün ilkin olaraq 2 milyon manat vəsait ayrılıb. Bundan başqa, dövlət başçısının sərəncamlarda əsasən görkəmli tərzən Sadıqcanın Şuşadakı evinin layihələndirilməsi və bərpasına ilkin olaraq 600 min manat, Zəngilan və Kəlbəcər şəhərlərindəki məktəb binasının layihələndirilməsi və tikintisinə ilkin olaraq hər birinə 300 min manat ayrılıb. Suraxanı rayonunun bir neçə qəsəbəsində avtomobil yollarının yenidən qurulmasına isə 4 milyon 600 min manat ayrılıb. Böyük qayıdış. Zəngilanın Ağalı kəndinə ikinci mərhələdə köçürülən ailələr artıq öz doğma yurt yuvasındadır. 30 illik həsrətin başa çatdığı məkandan əməkdaşımız Elmira Seyfəddin qızı son məlumatları çatdıracaq. Elmira, salam, buyurun, eşitirik sizi. Aydın, salam, hər vaxtınız xeyir olsun. Artıq saat 3-dən etibarən Zəngilanın Ağalı kəndinə ailələr yerləşiblər. 12 ailə bu mərhələdə Ağalı kəndinə köçürüldü və ailələr artıq evlərinə yerləşirlər. Arxada da gördüyünüz kimi əşyalar evlərə yüklənilir. Mən hazırda Mirzəyevlər ailəsindəyəm və elə istəyərdim ki, ailə başçısından təəssüratları öyrənim. Hər vaxtınız xeyir olsun. Artıq 30 il həsrətdən sonra doğma yurdunuza qayıtmışsınız, sizin təəssüratlarınızı öyrənərdik. Buyurun. Mirzəyev Bəloğlan İsmailoğlu, Zəngilan rayonunun Ağalı sakini. Çox gözəl. Bizim arzularımız elə bu idi ki, bu torpaqlarımız alınsın. Gələk bu torpaqlarda yaşayaq. Çox gözəl, çox qəşəng. Gözəl də evlər tikilib, hazır verilir.
Allah prezidentimizin canı sağ eləsin, qazilərimizi canı sağ eləsin, şəhidlərimizi rəhmət eləsin, iştirakçılarımızın da can sağlığı versin. Çox gözəl, çox xoşumuza gəldi. Bəyəndik, çox sağ olun. Çox sağ olun, xeyirli olsun. Qeyd eləmək istəyirəm ki, bu mərhələdə 12 ailə köçürülüb. Sentyabrın 10-unda isə növbəti 12 ailə Ağalı kəndinə köçürüləcək. Hal-hazırda isə artıq burada məskunlaşan ailələrin sayı 53-ə çatıb. Hələlik məndən bu qədər. Növbəti buraxılışımızda isə daha ətraflı məlumat verəcəyi. Buyurun, söz sizdədir. Təşəkkür edirəm Elmirə ətraflı məlumata görə. Laçının füsunkar təbiətə malik olan kəndlərindən biri Dağbulaq. 30 illik həsrətdən sonra kənd sakinləri doğma yurtlarına baş çəkə bilirlər artıq. Daha ətraflı Ağbulaqlılarla birlikdə kəndə səfər edən əməkdaşımız Şöhrət Eyvazovun reportajında. Laçının ən gözəl yaşayış məntəqələrinin birindəyik. Dağı, meşəsi, tərtəmiz havası və buz kimi bulaqları ilə sanki yer üzündəki cənnət Dağbulaq. Laçın rayon mərkəzindən təxminən 62 kilometr şimal-qərbdə yerləşən kəndin ərazisi keçmişdə Zəngəzurda yaşayan Ağ Körpü adlı tayfanın qışlaq yeri olub. Vaxtilə kənddə orta məktəb, klub, kitabxana, xəstəxana, post və mağazalar fəaliyyət göstərib. 1992-ci ildə Laçını işğal edən erməni silahlı birləşmələri buradakı evlərlə yanaşı sosial obyektləri də viran qoyub kəndi xarabalığa çevriblər. Artıq işğaldan azad olunan Ağbulağa yavaş-yavaş həyat qayıdır. Kəndə köçürülən arıçı və heyvandarlar gündəlik işləri ilə məşğul olurlar. Çətinliyə baxmayaraq biz bunları öyrəşmişik. İşıq da olmasa burada yaşamağı biz yaşamalıyıq, bizim öz vətənimizdir. Ona görə də bizim üçün çətin deyil. Yavaş-yavaş o, biz elə bu gündən yurd eləməyi düşünmüşəm. 14 yaşımda da buradan qaşıl məcburi köçün düşmüşük. 30 ildən sonra öz doğma yurduna qayıdan Ağbulaq sakini Akif Həsənov isə qarşı hisslər keçirir. Deyir, ömrünün ən gözəl çağlarını keçirdiyi ata evim erməni silahlı qüvvələri tərəfindən dağılsa da onu yenidən tikib düzəldəcəm. Həmin ata yurdunun dam divarını olduğu kimi bərpa edir. Mən bura bağlılığıma görə, bax, o zirzəmi kimi gördüyümüz yerdə də yaşamağa hazıram. Bu kölün yanında da yaşamağa hazıram. Biraz əvvəl görüb cümcüməsinə qulaq astığınız o bulağın sal daşının dibində də yaşamağa hazıram. İşğaldan azad olunan digər ərazilərimiz kimi Ağbulaqda da tezliklə həyat öz axarına dönəcək. Elə sakinlərin də istəyi budur. 30 illik fasilədən sonra arıçıların və heyvandarların ardınca bugün Ağbulağa bir qrup kənd sakini baş çəkdi. Ümid edirik ki, digər yaşayış məntəqələri kimi tezliklə Ağbulaq da bərpa ediləcək və bütün sakinlər öz yurtlarına dönəcəklər. Şöhrət Eyvazov, Ramin Mehdi, TV Xəbər, Laçın. Bugün saat 8:10-dan 12:40-ədək Ermənistan Silahlı Qüvvələrinin bölmələri Azərbaycan-Ermənistan dövlət sərhədinin Qarakilsər rayonunun Noravan yaşayış məntəqəsi istiqamətində yerləşən mövqələrindən, ordumuzun Laçın rayonunun Əhmədli yaşayış məntəqəsi istiqamətində yerləşən mövqələrini müxtəlif çaplı atıcı silahlardan fasilələrlə atəşə tutub. Eyni zamanda qeyd olunan istiqamətdə bölmələrimizin təminat yollarının çəkilməsi məqsədi ilə yol işləri aparan mülki şirkətə məxsus texnikada atəşə məruz qalıb. Şirkətin texnikasına zərər dəysə də xəsarət alan olmayıb. Müdafiə Nazirliyinin məlumatına görə Ermənistan Silahlı Qüvvələrinin növbəti təxribatının qarşısını almaq məqsədi ilə bölmələrimiz tərəfindən cavab tədbirləri görülüb. Əməliyyat şəraiti bölmələrimizin tam nəzarəti altındadır. Bakı Expo Mərkəzində 4-cü Azərbaycan Beynəlxalq Müdafiə və 13-cü Beynəlxalq Daxili Təhlükəsizlik, Mühafizə və Xilasetmə Securities Caspian sərgiləri keçirilir. Sərgidə hərbi sahədə yeniliklər, həmçinin təyyarələr, aviabombalar, pilotsuz uçuş aparatları və digər texnikalar nümayiş olunur. Burada yer alan pilotsuz uçuş aparatlarından biri də Qazaxıstan istehsal etdiyi Leyla aparatıdır. Qeyd edək ki, adı uçuş aparatına verilən Leyla Məmmədbəyev Azərbaycanın və Qafqazın ilk qadın pilotudur. Bu aparat aqrar və neft-qaz sənayesində geologiya, monitoring, axtarış və xilasetmə işlərində istifadə oluna bilər. Bakı Expo Mərkəzində keçirilən 4-cü Azərbaycan Beynəlxalq Müdafiə Sərgisi çərçivəsində 4-cü Sənaye İnqilabı Texnologiyaları üzrə işçi qrupunun növbəti iclası baş tutub. İclasda aidiyyatı dövlət qurumlarının nümayəndələri iştirak edib. Tədbirdə işçi qrupunun ilk iclasından ötən dövr ərzində ölkədə 4SI texnologiyalarının tətbiqinin genişləndirilməsi, həmçinin Milli Süni İntellekt Strategiyasının hazırlanması istiqamətində görülən işlər barədə müzakirələr aparılıb. Bundan əlavə işçi qrupunun üzvləri
bəri 4-cü Azərbaycan Beynəlxalq Müdafiə Sərgisində nümayiş olunan yeni texnologiyalarla tanış olublar. Davam edirik. Regionda kommunikasiyaların açılması Cənubi Qafqazın iqtisadi inkişafı üçün yeni imkanlar açacaq. Bunu Ermənistanın başnaziri Nikol Paşinyan Vladivostokda keçirilən 7-ci Şərq İqtisadi Forumunun plenar iclasında deyib. O, bununla bağlı üç tərəfli komissiyanın işində müəyyən irəliləyiş olduğunu bildirib. Armeniya получит транспортные пути. Ermənistan Azərbaycan ərazisindən, Azərbaycan isə Ermənistan ərazisindən keçməklə nəqliyyat marşrutları əldə edəcək və bu beynəlxalq ticarət yolları üçün yeni imkanlar deməkdir. Biz bunda çox maraqlıyıq. Cənubi Qafqazda kommunikasiyaların açılması üzrə üçtərəfli komissiyanın işində müəyyən irəliləyiş var. Ümid edirik ki, bu məsələ Rusiyanın dəstəyi ilə həll olunacaq. Bu qlobal layihənin həyata keçirilməsi region dövlətləri, eləcə də İran, Türkiyə, Rusiya və Uzaq Şərq ölkələri üçün çox vacibdir. Paşinyanın Rusiyadakı bu cür çıxışı son günlər cəbhədə baş verənlərlə heç də uyğun gəlmir. Özünü Rusiyada sülh quşu kimi qələmə verməyə çalışan Paşinyan şimal qonşumuzun ekspertlərinin qınağına tuş gəlib. Politoloqlar düşünürlər ki, erməni başnazir Rusiyaya tək Qarabağ ətrafında baş verənlərə görə deyil, həmçinin Moskvaya qarşı səslənən ittihamlardan dolayı çağırılıb. Bununla yanaşı, Müdafiə Naziri Süreyya Papikyan Amerika Birləşmiş Ştatları ilə hərbi əməkdaşlığı dərinləşdirmək üçün Vaşinqtona səfər edib. Bəs Ermənistan rəsimlərinin Rusiya və Amerika Birləşmiş Ştatlarına eyni vaxtda səfərlərinin məqsədi nədir? Mövzunu Rusiyadakı xüsusi müxbirimiz Fərid Əkbərov davam etdirir. Avropa İttifaqının vasitəçiliyi ilə keçirilən Brüssel görüşündən sonra Ermənistan rəsmisinin Xankəndiyə səfəri, daha sonra Kəlbəcərdəki mövqələrimizin atəşə tutulması rəsmi İrəvanın sülh prosesinə zərbə vurmaq niyyətindən xəbər verir. Rusiyalı ekspertlərin fikrincə, Ermənistan hazırda münaqişə vəziyyətində olan Qərblə Rusiya arasında qalıb. Baş naziri və Xarici İşlər naziri Rusiyaya səfər edən bu ölkənin müdafiə nazirinin isə Moskvaya düşmən olan Vaşinqtona getməsi şimal qonşumuzun ekspert cəmiyyətində haqlı suallar doğurub. Россия приглашает к себе главу МИД и премьер-министра Армении. Paşinyan və Mirzeyanın Rusiyaya çağırılmasının əsas məqsədi sülh sazişi ilə bağlı prosesi ölü nöqtədən tərpətməkdir. Rusiya Azərbaycanla Ermənistan arasında sülh sazişinin bağlanmasında prinsipial marağı olan ölkələrdən biridir. Lakin biz son 2 ildə Ermənistanın bu istiqamətdə heç bir praktika addım atmadığını görürük. İrəvan indiyənə kimi nə kommunikasiyaların açılması, nə sərhədin delimitasiyası, nə də ki sülh sazişinin imzalanması üçün heç bir praktika iş görməyib. Ona görə də Paşinyandan konkret olaraq sözdən əməli işə keçmək tələb olunacaq. Ekspertlərin fikrincə, Ermənistan rəhbərliyinin Rusiyaya çağırılması təkcə Qarabağ ətrafındakı vəziyyət və sülh sazişi ilə bağlı deyil. Rusiyanı Ermənistan daxilində rəsmi və qeyri-rəsmi Moskvanın ünvanına ittihamların səslənməsi narahat edir. Rusiya müttəfiqindən hazırki dövrdə ittiham yox, açıq dəstək gözləyir. Ermənistan isə его текст является прямым предложением. Bu mənada Paşinyan Birləşmiş Krallığın yeni seçilən baş naziri Liz Truss-a təbrik məktubunda Londona bir sıra sahələrdə əməkdaşlıq təklif etməsi maraq doğurur. Bu Rusiya üçün çox həyəcan verici bəyanatdır. Çünki Liz Truss öz rusfob mövqeyi və proqramı ilə məşhurdur. Ona görə də Londonun İrəvanla əməkdaşlığı dərinləşdirəcək yeganə sahəsi anti-Rusiya proqramı ola bilər. Rusiyanın müttəfiqinin belə bir təklifinə çıxış etməsi çox qəribə görünür. Ermənistan müdafiə nazirinin Vaşinqtona səfəri də bu qəbildəndir. Rusiyalı ekspert hesab edir ki, bununla Paşinyan Putinlə görüş qabağı özü üçün üstünlük yaratdığını düşünür və Qarabağ məsələsində Azərbaycanla sülh sazişi prosesində rəsmi Moskvanın İrəvanın maraqlarını müdafiə etməsini tələb edir. Əks təqdirdə Qərbə istiqamətlənəcəyi barədə Rusiyanı şantaj edir. Rusiyalı ekspertlərin fikrincə, Ermənistan sülh sazişini Azərbaycanın şərtləri əsasında imzalamağa məcburdur. Əks təqdirdə Ermənistanın tarixi və geosiyasi perspektivləri kədərli ola və bu dövlət siyasi xəritədən bir dəfəlik silinə bilər. Fərid Əkbərov, İctimai Televiziyanın Rusiya bürosu, Moskva. Xarkov, Kramatorsk, Avdiyevka. Məhz bu istiqamətlərdə ən gərgin döyüşlər gedir. Rusiya prezidenti Vladimir Putin Vladivostok İqtisadiyyat Forumunun plenar iclasında Rusiyanın Donbasdakı fəaliyyətini beynəlxalq hüquqa uyğun olduğunu deyib. Ukrayna tərəfi də Putinin taxıl müqaviləsi ilə bağlı bəyanatına cavab verib.
Ukraynada döyüşlər davam edir. Son sutka ərzində Rusiya qoşunları Ukraynaya 7-dən çox raket və 25 hava zərbəsi endirib. Ukrayna ordusu bir neçə yaşayış məntəqəsində Rusiya qoşunlarının hücumlarını dəf edib. Həmçinin Ukrayna silahlı qüvvələri sutka ərzində bir şəhəri Rusiya qoşunlarından azad edib. Bu barədə Ukrayna Prezident Ofisinin müşaviri Aleksey Aristovich məlumat verib. Öz növbəsində Rusiya Müdafiə Nazirliyi də cəbhədən məlumat paylaşıb. Qeyd olunub ki, gün ərzində Ukraynaya məxsus 4 tank, 5 zirehli texnika, 150-dən çox canlı qüvvə zərərsizləşdirilib. Həmçinin Ukraynanın 6 komanda məntəqəsi vurulub. Rusiya Prezidenti Vladimir Putin isə Vladivostok İqtisadiyyat Forumunun plenar icrasında çıxışı zamanı Rusiyanın Donbasdakı fəaliyyətinə haqq qazandırıb. Birləşmiş Millətlər Təşkilatı nizamnaməsi öz müqəddəratını təyin etmə hüququndan bəhs edir. Kosova böhranı zamanı BMT Beynəlxalq Məhkəməsi qərara gəlib ki, ölkənin bir hissəsi müstəqilliyini elan etmək istəyirsə, o ölkəsinin mərkəzi hökumətindən icazə istəməyə borclu deyil. Bu, Kosova böhranına aiddir. Biz isə müqavilənin iştirakçısı kimi BMT nizamnaməsinin bu maddəsinə uyğun olaraq müttəfiqlərimizə yardım göstərməyə borcluyuq. Biz bunu edirik. Budur, beynəlxalq hüquqa tam uyğun olan sadə bir məntiq. İraqa oxşar vəziyyət hardadır? Oranı bombaladılar. Ölkəni yerlə yeksan etdilər. Liviyada da eyni şey. Bəs beynəlxalq hüquq hardadır? Xeyr, hamı başa düşür ki, bu beynəlxalq hüquqa uyğun deyil və ona görə də hansısa uydurma qaydalardan danışırlar. Qoy onlar bu qaydalara uyğun yaşasınlar. Ukraynadan taxıl nəqlinə də toxunan Vladimir Putin həmin taxılın aclıq içində olan ölkələrə deyil, Avropa İttifaqı ölkələrinə daşındığını deyib. Putin hesab edir ki, Ukrayna limanlarından ərzaq məhsullarının ixracı məhdudlaşdırılmalıdır. O, bu mövzunu Türkiyəli həmkarı Rəcəb Tayyip Erdoğanla mütləq müzakirə edəcəyini bildirib. Artıq Ukrayna tərəfi Putinin ərzaq məhsullarının daşınması ilə bağlı açıqlamalarına cavab verib. Rusiyanın bu açıqlamaları bizə qəribə gəlir. Bu əsasızdır. Ukrayna müqavilə üzrə öhdəliklərini tam yerinə yetirir. Hesab edirəm ki, bu cür gözlənilməz və əsasız bəyanatlar daha çox dünya ictimai rəyinə təsir etmək və ilk növbədə BMT-yə təzyiq göstərmək üçündür. Təbii ki, taxıl müqaviləsinə yenidən baxılması üçün heç bir obyektiv səbəb yoxdur. Ərzaq məhsullarının daşınması ilə yanaşı gündəmdə olan mövzulardan biri də Zaporojye Atom Elektrik Stansiyası ətrafındakı vəziyyətdir. Beynəlxalq Atom Enerjisi Agentliyinin ekspertlərinin ardınca BMT Təhlükəsizlik Şurası da Zaporojye Atom Elektrik Stansiyası ətrafında silahsızlaşdırılmış zonanın yaradılmasına çağırıb. Qarabağ İqtisadi rayonu üzrə xüsusi nümayəndəlik və gənclər fondunun dəstəyi ilə Azərbaycan Könüllü Təşkilatları İttifaqı işğaldan azad olunmuş ərazilərdə könüllü proqramına gənclərin qəbuluna başlayır. Məqsəd işğaldan azad olunan ərazilərdə könüllülük fəaliyyətini dəstəkləmək, əslən oradan olan gənclərin öz doğma torpaqlarında yenidən qurma və bərpa işlərində iştirakını təşviq etməkdir. Proqram çərçivəsində könüllülər Ağdam rayonu ərazisində müxtəlif könüllü fəaliyyətlərinə, o cümlədən mütəmadi olaraq Ağdamda keçiriləcək tədbirlərin təşkilində iştirak, Ağdama səfər edən yerli və xarici qonaqlarla iş və yenidən qurma işlərinə cəlb dəstək, qaydışa hazırlıq və məskunlaşmaya dəstək prosesinə cəlb olunmaqdır. Proqrama qoşulmaq istəyən 18-29 yaş arası əslən Ağdam rayonuna olan hər bir gənc təhsil səviyyəsindən asılı olmayaraq ağdam.könüllü.az web səhifəsində qeydiyyatdan keçə bilərlər. Cənubi Qafqazda ən böyük təcili tibbi yardım şöbəsi yaradılıb. Təbibin tabeliyində fəaliyyət göstərən kliniki tibbi mərkəzdə ən müasir tibbi standartlara cavab verən təcili tibbi yardım şöbəsi 1000 kvadrat metrdən çox əraziyə malikdir. Türkiyə, o cümlədən Avropanın inkişaf etmiş ölkələrinin təcrübəsinə əsaslanaraq yaradılan şöbə insan həyatını xilas edə biləcək bütün mümkün tibbi avadanlıqlarla təchiz olunub. Şöbənin özəlliklərindən biri də uşaq təcili tibbi yardım xidmətinin təşkil edilməsidir.